Dayı, şekilimizi hazırlamayı yaddan çıkarmayın. Peç elə şey olar, mütləq hazırlayacağım. Biz böyüyəndə bu şekillere bakmak oldukça maraqlı olacak. Doğrudur. Sen böyüyəndə nəçi olmaq istəyirsən? Oynayan? Niye ki oynayan? Hə? Mən elə belə oynayırdım. Hərçəndi mənə baxtiyardan azal çalmadılar. Sözün düzü... Sözün düzü mən laureat olacağım. Mən isə geoloq olacağım. Atam deyir ki, mən onun peşəsini davam etdirməliyəm. Yaxşı peşədir. Ancaq baxtiyar isə mütləq xanəndə olmalıdır. Sənin gözəl səsin var. Yox, Rıza dayı. Mən neftçi olacağım. Atam kimi. Yaxşı neftçi, geoloq, laureat. Burada Diyanın şəklinizi çəkim, yadigar qalsın. Neftçi yaxın dur. Çəkirəm.